Prezident İlham Əliyev yanvarın 19-da Davosda Adani Group şirkətinin təsisçisi və sədri Gautam Adani ilə görüşüb. Görüşdə Azərbaycanın şərq-qərb və şimal-cənub nəqliyyat dəhlizlərinin təşəbbüskarı və əsas nəqliyyat logistika qovşaqlarından biri olduğu vurğulandı. Bu xüsusdə əməkdaşlığın perspektivləri müzakirə edildi. Həmçinin şərq-qərb nəqliyyat dəhlizi kontekstində Azərbaycan ərazisindən keçən orta dəhlizin xüsusi əhəmiyyəti qeyd edildi. Gautam Adani şirkətinin Hindistanda və dünyanın müxtəlif bölgələrində limanların idarə edilməsi, nəqliyyat və daşıma sahələrində geniş təcrübəyə malik olduğunu, dünyanın bir sıra ölkələrində bu sahələrdə birbaşa investisiyalarla çıxış etdiyini bildirdi. Söhbət zamanı Azərbaycanın birbaşa xarici investisiyalar üçün cəlbedici olması, ölkəmizin iqtisadiyyatının inkişafı və bu xüsusda Adani Group ilə neft-kimya, dağ-mədən, metalurgiya sənayisi və qarşılıqlı maraq doğuran digər sahələrdə əməkdaşlığın perspektivləri barədə fikir mübadiləsi aparıldı. Görüş də nümayəndə heyətlərinin qarşılıqlı səfərlərinin həyata keçirilməsi və gələcək əməkdaşlıq üzrə daha təfərrüatlı müzakirələrin aparılmasına dair razılığa gəlindi.